Alban Udi Hristiyan Dini Cuması'nın üzvləri Xocavənd rayonunun Hadrud qəsəbəsində yerləşən qədim Alban məbədini ziyarət ediblər. İcmanın üzvləri Xocavəndin Çınarlı kəndində Axaç kilsəsində də olublar. Onlar burada dini ayin icra eləyərək şamlar yandırıb dualar oxuyublar. İcmanın sədri Robert Mobili bildirib ki, bu kilsə qədim Alban dövlətinə məxsus tikilidir və işğal ərəfəsində ermənilər kilsədə saxtakarlıq etməklə bəzi dəyişikliklərlə buranı özünküləşdirməyə çalışıblar. Qeyd eləyək ki, Xocavənd rayonunun Hadrut qəsəbəsində yerləşən Alban kilsələrinin tarixi memarlıq abidəsi kimi Mədəniyyət Nazirliyi ölkə əhəmiyyətli abidə kimi qeydiyyata alıb. Və bugünkü də bizim ziyarət Qarabağın gözəl bir küçəsi olan Hadrut qəsəbəsində, Hadrut qəsəbəsində ən hündürlükdə olan Axaç olan kilsədə ziyarət edirik. Bizim ziyarətimiz əcəndən ibarətdir ki, bu bizim doğma kilsəmizdir və bu kilsələrdə ziyarət əsas biz yada salırıq, bizim şəhidləri yada salırıq. Onların deməli, qanın bahasını biz bugün bu işğaldan azad olmuş ərazilə gəlib ziyarət edirik. Bu doğma kilisənin deməli 30 ilə yaxındır, əsirdilər. Tək torpaq işğalda deyildi. Bu məbədlər, tarixi yerlər, kilisələr əsirdilər. Və nəhayət tarixi həqiqət bərpa olunur və biz bu məbədlərə gəlirik. Və gələcəkdə bu kilisələr, bu məbədlər, tarixi yerlər bərpa olunacaq.